Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat kəsəbəsində 2 sot torpaq sahəsində yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonra da baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. 7 daş kürsülü və qoşa daşdır. Qaz su ışıq daimidir, kombi xətləri çəkilib, ətraf tam yaşayışdır, marşrut evin qarşısından keçir, həyətə bir maşın rahatlıqla daxil olur. Sol tərəfdə ağac və gül əkmək üçün yerdə saxlanılıb, evin dörd bir tərəfinə keçid mümkündür. Daxil olaq evə. Bura evin balkonu. Dəhliz. Dəhlizdən otaqlara paylanılır. Sağ tərəfdə mətbəx. Sol tərəfdə qonaq otağı. Qonaq otağının pəncərəsi həyətə baxır. Dəhlizdən solda bir yataq otağı və ikinci otaq. Sağda isə hamam və santar qoşar ikisi birlikdə. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat qəsəbəsində 2 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. 7 daş kürsülü və qoşa daş inşa olunub. Ətraf tam yaşayışdır. Evin dörd bir tərəfinə keçid mümkündür. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.